Yox, mən o suala cavab vermirəm. Niyə? Qiymətlər artmalıdır. Uyğun olaraq yerim artar. Sizin büdcənizə uyğundur qiymət artmalıdır? Uyğundur, hə. Uyğundur. Mən dedim, bəy, daha maraqlı sual. Yox, bu belə şeydir ki, bilirsən, bu qiymətlər artacaq. Maaşlar artmalıdır uyğun olaraq. Nə bilim var, nə ilə bağlar, bilmirsiniz. Yox, bir anlıq hər kəs etiraz edir, amma sonra heç kim danışmıyor. Danışmayacaq da, nə danışmıyor? Səbəb, məsələn, siz niyə danışmıyorsunuz? Etiraz tam olaraq psixoloji bir haldır. İnsan mühitə uyğunlaşa bilməyəndə bu özünü insanı və heyvanı keyfiyyətlərlə biruzə verir, göstərir. Söz yox ki, əvvəlcə biz etiraz elədik, şikayət elədik, amma artıq buna uyğunlaşdıq və artıq başqa problemlərin həllini axtarırıq, onların haqqında düşünürük. Onu mən deyə bilmərəm. Bəlkə siz etiraz... Hardan bilim mən onu? Etiraz etdiniz qiymət artırır, 30 qəpik olanda. Mənə fərq eləmir. Fərq eləyir deyəndə ki, nətər fərq eləmir? Təbii ki, artım hamıya təsir eləyir də, o heç. Burada indi durum qışqırım, bağırım, nə bilim, nə heç artıq heç. Nə ilə olur? Halda fikir bildirmə olur, sakit-sakit. Fikir bildirmək, yəni, belə olmalı idi ki, elədilər də belə. Ya, haqlı sayırsın qərarı? Haqlı deyəndə ki, gərək nəqliyyatın pulu qalxılsa, gərək maaşlara da təsir eləsin də, maaşlar da qalxsın. Yəni, maaşlar qalxmadığı halda nəqliyyatın qalxmağı düzgün bir fikir, yəni düzgün bir şey deyil də. Hazırlaşdı bu, nə bilim, ola bilər savaşsızlıqla, ola bilər, nə bilim, onu deyəmərəm mən. Etirazınızı bildirdiniz qiymət artımdan? Yox, mən etirazımı bildirmədən də mən bildirsəm nə xeyri olacaq. Yəni, xeyri yoxdur düşünürsə etiraz edəmək? Hə, nə xeyri yoxdur. Amma bəs sizin büdcənizə uyğundur qiymət artımları? Yola verim gedir, hə, yola gedir. Çətindir, nə yoxsa rahatdır? Normal, nə çətindir, nə rahatdır. Bəs ətrafdakılarınız necə? Bəzilərinə əziyan olur vəzi. Mən bu bahalıqla bağlı fikrimi ondan bildirmək istəyirəm ki, Azərbaycanda iş yeri tapılmır. Bizim bugünkü gündə əmək haqqımız yoxdur. Eyni zamanda pensiyalar çox gərgin, zəif vəziyyətdədir. İşıq qaz pulun qaldırılacağı nəzərdə tutulur. Marşrutları qaldırır. Bugünkü gündə hələ 50 qəpik metro və gedişatı qalxacağı nəzərdə tutulur. Bu cür vəziyyətdə bu millət... Bu məlumatlar sizdə hardan? Bu məlumatlar, fakt ki, bu dəqə indi 20 qəpik verirəm avtobusa, pulum yoxdur, imkanım yoxdur. Belə olan halda götürüb 20 qəpiyi saymır, deyir, mənə deyir ki, 20 qəpikdir, minmə maşına. Mən 20 qəpiyi gücünə tapıram. 30 qəpik, 40 qəpik, 50 qəpik hardan verəcəyəm? Axı bu bahalıq şəraitində millət məcbur olacaq ki, oğurluğa əl atsın, bəzi-bəzi xuliganlığa atsın, kimisə evin soysun, dolanmağa məcbur olub, şərait yaradıb, yaşasın. Nə bilim, ay oğlum, nə ilə bağlı olacaq? Ki, onsuz da ucaq həmamı qəbul elədi də. Siz etiraz etdiniz ümumiyyətlə? Mən də etiraz elədim, mən də sənin kimi, mənim kimi, onun kimi hamı etiraz eləyir. Sonra niyə sussunuz? Susub nə eləyə bilərəm? Sonra nə eləyə bilərik ki? Heç nə eləyə bilmərik. Heç nə eləyə bilmərik, ay oğlum. Dinə bilərsən, yox, danışa bilməzsən üçün. Mənası nə bilim? Nə zaman deyə yaşayırıq, bir zamandır biz yaşayırıq, belə-belə bir sürünür. Belə qaldırırlarsa maaşı da qaldırsın. Maaşı da qaldırsın. Çətinlisə bu büdcə. Əlbəttə ki, mən bir var məsələn Biləcərdən gəlirəm 80 qəpik verim, bir də var 1 manat 20 qəpik verim. Bu büdcəyə ziyandır da, hər dəfə 50 onlar saxlayasan, deyəm sonra.